Ey əsli olmayan kəs, duya bilməz zamanı. Soyda, kökdə, özündə, əsildəyəm, zatdayam. Məndə məni görməyə səndə bir mənlik gərək. Olsan çıx yanıma, gör mən hansı qatdayam. Keçmişdə köküm yaşar, gələcəkdə budağım. Hər ötən saniyədə, hər gələn saatdayam. Məni insan yaradan Allahıma min şükür. Qurana İncilə bax, Zəburda Tövratdayam. Sürünənlə uçanın yer göy qədər fərqi var. Məni ayaqda gəzmə, mən qolda qanatdayam. Adəmdən Nuhdan bəri yolçuyam yollarım. Şər özünü yormasın, haqqa çata-çatdayam. Səhraların qumuyam, dəryaların damlası. Yerdə mənəm, göydə mən. Sonsuz kainatdayam. Gün kimi doğulanlar qarışır şəfəklərə. Rəngimi solğun görüb, sarma bata-batdayam. Canım qara torpağım, nəfəsim göylərindir. Qəbirdə yatsam belə, həmişə həyatda. Ey əsli olmayan kəs, duya bilməz zamanı, soyda, kökdə, özündə, əslindəyəm, zatdayam.